Dillə yaxındım, ama işıq verilmir. Bütün yerə, bütün adiyyat qurumlara məktub yazmışam, hamısına rədd cavab gəlir. Kanalımıza müraciət edən Bərdə rayon sakini Elməddin Aydınoğlu Hüseynov deyir ki, ona bir ilə yaxındır elektrik xətti çəkilmir. Halbuki digər evlərə keçən elektrik xətləri onun evinin yaxınlığından keçir. Evi qaranlığa qərq olmuş şikayətçi adiyyatı orqanlara dəfələrlə müraciət etdiyini, lakin ona məhəl qoyulmadığını deyir. Gəlin vətəndaşın problemini öz dilindən eşidək. Salam Mələşi, mən Hüseynov Elməddin Aydınoğlu. Bərdə rayon Əliyanı kəndindən torpaq almışam. Özüm nə vaxtdan içəridə yaşayıram. Gəlib bir otaqda burada eşitləyəcək. Gördüyünüz kimi o vəziyyəti bu yerdədir. Bir otaqda bir eşitləyəcək. Dillə yaxındım, ama işıq verilmir. Bütün yerə, bütün adiyyatı qurumlara məktub yazmışam. Hamısına rədd cavab gəlir. Deyirlər ki, siz yoxlanış eləmişik. Heç bir yoxlanışda yoxdur. Qapımı döyən yoxdur. Gəlib bir araşdıran yoxdur ki, həqiqətən görək toxumun evin üstündən keçir, yoxsa altından keçir. Babada mənim yaşayışım 4 tane otağım var. Özüm də ikinci Qarabağ müharibəsində fəal iştirak eləmişəm könüllü arxa cəbhədə. Buyurun, bax buradan da məsafəni ölçürəm. Özünüz baxın, hal-hazırda. 1, 2, 3, 4. Bura qorunmaz olan deyirlər. Mənim əslində məhrəm burdandır. İmkanım yoxdur burada aradan bisikletə çəkməyə. Bu qonşular neylərdir? Hamısında işıqları var. Çək, bir bax arkadaşlar. Hamısındakı toka var. Hamısında işıq verilir. Hamısında toku var, bərpa olsun. Deyirlər ki, 2018-ci ildə Azər Enerji çəkildi. 2018-dən bəri qayda qanun dəyişib. Və indən belə kimin həyatından tok kesin, ora tok vermir. Və mən də bir vətəndaşam. Nə vaxtdan da burada dillə yaxında işıqsız qalıram. 4 tane övladım var. Uşaqlarım kondisioner yox, filtrator yox, pişir, işıq dərdindən narahatçılığımız var. Xahiş edirəm ki, mənim işimə baxsın yaxındır. Bax. Gələn də səhv yaxasıyla gözləyir. Hamısı da köşünəsi yanır.